Keçmiş səfir Eldar Həsənova qarşı buna da ki, iki deməli, maddə üzrə cinayət işi qaldırılmışdı. Məlum oldu ki, daha üç cinayət məcəlləsinin maddəsi üzrə keçmiş səfir, keçmiş baş prokuror Eldar Həsənov təqsirləndirilir. Eldar Həsənova səfir kimi işlədiyi 2010-2020-ci illərdə qabaqcadan əlbir olan bir qrup şəxs halında 30 milyon 250 min manatdan çox dövlət vəsaitini mənimsəməsi və ya təyinatı üzrə istifadə etməməsi barədə ittiham elan olunub. Bu barədə Müdafiə Xətti Təşkilatının həm təsisçisi, hüquq müdafiəçisi Rüfət Səfərov danışıb. Rüfət Səfərov sabiq səfirin açıqlamasını şərh edərkən deyib ki, Eldar Həsənov həbsinin əsl səbəbini güya siyasi müxalifətlə əməkdaşlıq etdiyi ilə bağlayıb. Siyasi müxalifətlə əlaqə və əməkdaşlıqda olmağım, güya hakimiyyət əleyhinə hansısa tənqidi fikirlər səsləndirməyim kimi ölkə rəhbərliyinə tamamilə yalan, uydurma dolu məlumatların ötürülməsi olub, deyə keçmiş baş prokuror bildirir. Əslində, mən düşünürdüm ki, Həsənovun səhhətinin son dərəcə pis olması, vaxtaşırı kamera şəraitində öz üzərində nəzarəti itirməsi, həbsdə ağır əməliyyat keçirilməsi dövlət başçısı İlham Əliyevi nisbətən yumşaldılar. Amma görünən budur ki, Həsənovun barəsində ağır ittiham hökmü çıxarılacaq. Və bu əsnada müdafiə xətti olaraq və təşkilatın həm təsirlərindən biri olaraq mən Rüfət Səfərov bir xüsusiyyəti aydınlıq gətirim. Çoxları məni qınayır ki, nəyə görə Eldar Həsənovun problemini tez-tez diqqət edən bu və ya digər səhhətində baş verən ümumiyyətlə, ibtidai sindikatda baş veren problemlerle bağlı düşürsən. Əzizlərim, biləsiniz ki, Eldar Həsənovu mən Rüfət Səfərov olarak hazırki hakimiyyətin çox təəssüflər olsun ki, hüquqa və qanuna dayanmayan üsul idarənin möhkəmlənməsində xidməti olan xadimlərdən biri kimi bilirəm və onun fəaliyyəti dövrünü, yəni 1995-2000-ci illər ərzindəki baş prokurorluq kimi fəaliyyətini mən əsas etibarilə bəyənmirəm. O dövrdə kifayət qədər repressiv tədbirlər olubdu. Heç bir günahı, təqsiri, cinayət qanunvericiliyi ilə cəza təhdidi altında alınmalı olmayan əməllər sahibini mühakimə edibdi. Və amon hadisələrini biz xatırlayırıq. Eyni zamanda bundan sonra o Sürət Hüseynovun dəstəsinin zorakılığa, işgəncəyə, bəzi hallarda isə qeyri-adekvat olaraq hüquqi dəyərləndirməsini biz xatırlayırıq. Yəni, əsas səsküylü məncə naşiqlərini deyirəm. Və qeyd edirəm ki, mənə görə Eldar Həsənov aydan arzudan bu deyil. Amma biz hüquq müdafiəçisi olaraq yəqin edirik ki, və faktik olaraq göz qabağındadır, Həsənov həmin dövrdə olan hərəkət və hərəkətsizliklərə bugün mühakimə olunmur. Eldar Həsənov güya səfir kimi fəaliyyət göstərdiyi dövrdə vəzifə səlahiyyətlərindən sui istifadə etmədə mənimsəbədə vəsait təqsirləndirilir. Və bu da əslində bir qeyri-paritet, qeyri-bərabər və ədalətsiz münasibət. Azərbaycanın dünya ölkələrində bir neçə, ən azı onlarla diplomatik nümayəndələri var, konsulluqları fəaliyyət göstərir. Və bütün bunların yanında tək Eldar Həsənova münasibətdə mənimsəmə, vəzifə səlahiyyətlərindən sui istifadə etmə, vəzifə saxtakarlığı ortaya qoyulması bizdə belə bir qənaət formalaşdırır ki, hazırki cinayət işi siyasi yüklüdür. Və Eldar Həsənovun özünün də ötən gün görünür müdafiəçisi vasitəsilə cəmiyyətə ötürdüyü məlumatlardan görünür ki, həbsi güya siyasi müxalifətlə əlaqələri və əməkdaşlığına görə baş tutdu və hər halda dövlət başçısını, dövlətin rəhbərini buna inandırıblar. Bizim də borcumuz budur ki, kimliyindən nasıl olmayaraq, sosial mənşəyindən, qulluq mövqeyindən, siyasi partiya mənsubiyyətindən, əqidəsindən və s. açılı olmayaraq, adamın əgər hüququ pozulursa, biz onun yanında olaq. Onun şəxsiyyətini, xidmətlərini bəyənsək də, bəyənməsək də. Bu mövzuya mən nöqtə olaraq onu da qeyd edirəm ki, əzizlərim, Eldar Həsənovla mənim atam Eldar Sabiroğlu arasında münasibətlər zamanında bəlkə də düşmənçiliyə yaxın bir həddə olubdur. Hazırda da münasibətlər, mən deyərdim ki, çox pisdir. İndi hər ikisi də bir, belə deyək də, hökumətin daxilində, komandanın daxilində fəaliyyət göstəriblər. Yəni, biləsiniz ki, burada mənim sadəcə olaraq marağım ondan ibarətdir ki, mühakimə ədalətlə söykənsin,
qanunun üstünlüyü, hüququn aliliyi qorusun. Başqa heç bir modda istəyən yoxdur.